Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bu qəndi hadisə ilə sevgilisi iş adamı Mehmet Dinçer qəzaya düşüb. Bir yaz axşam azı istinadən xəbər verir ki, hadisə İzmir'də qeydə alınıb. Cütlük avtomobil hərəkətdə olarkən ön təkərin partlaması nəticəsində ölümdən dönüb. Olay zamanı hadisənin huşunu itirdiyi bildirilib. Hazırda vəziyyətləri yaxşı olan cütlük başqa nəqliyyat vasitəsilə İstanbula geri dönüb. Allah şəfa versin, amin.